Rəşidin Vakaoğlu, birinci beynəlxalq kulinariya festivalı başladı. Rəşidin Vakaoğlu. Eşitdik, acı olduq və Şuşada Heydər Əliyev Fondu və Azərbaycan Dövlət Turizm Agentliyinin birgə təşkilatçılığı ilə birinci kulinariya festivalı öz işinə başladı, beynəlxalq festival. Bura dəvət olunan qonaqlara həm Şuşanın qədimliyi, eyni zamanda Azərbaycan necə qonaqpərvər olduğunu nümayiş etdirir. Eyni zamanda qeyd etmək istəyirəm ki, bu beynəlxalq festivalda yerli kulinarlarla yanaşı, xarici kulinarlarla da iştirak edir və onlar da burada öz ölkələrinə məxsus təyamları tədbir iştirakçılarına təqdim edirlər. Qeyd eləmək istəyirəm ki, Azərbaycan Milli Kulinariya Mərkəzi eyni zamanda Çinin, Almaniyanın, Azərbaycanın Şəki, Zaqatala İqtisadi rayonu və digər rayonlarının burada mətbəxləri nümayiş olunur. Qeyd eləmək istəyirəm ki, festivalda Almaniya, Avstriya, Çin, Fransa, Gürcüstan, İran, İsrail, İtaliya, Malayziya, qardaş Türkiyə və Yaponiyadakı kulinarlar iştirak edirlər və onlar öz ölkələrinə məxsus, belə deyək, təamları burada Şuşada nümayiş etdirirlər. Hazırda gördüyünüz kimi hər ölkəyə məxsus yeməklər burada masaların üzərinə düzülüb və istənilən tədbir iştirakçısı bura yaxınlaşa bilər. Buradan özləri üçün istədikləri təamların dadına rahatlıqla baxa bilərlər. Qeyd eləmək istəyirəm ki, birinci Şuşa Kulinariya Festivalı mayın 8-nə də davam edəcək və festivalda təkcə dünya xalqlarının təamları deyil, həmçinin müxtəlif ölkələrin maddi və mənəvi dəyərləri də təqdim edilir. Bu konsepsiya əsasən festivalda quraşdırılan pavilyonlarda fərqli formatdadır. Eyni zamanda festival günlərində qonaqlara ümumilikdə 100-dən çox incəsənət ustasının iştirakı ilə bədii proqram da təşkil ediləcək. İstirahat və əyləncə zonasındakı pavilyonlarda tamaşalar, konsert və sərgilər təşkil olunub. Həmçinin bir məqama da toxunmaq istərdim ki, biz hazırda Şuşa şəhərinin mərkəzində, eyni zamanda Qarabağ otelinin qarşısında isə orada Azərbaycan incisi hesab olunan Azərxalçanın belə deyək, nümunələri orada təqdim olunur. Həmçinin burada digər bir stend var ki, o mənim daha çox diqqətimi cəlb elədi və mən həmin stendi də sizə təqdim eləmək istəyirəm. Belə ki, gördüyünüz kimi burada qazi stendi var, hansı ki, məhz Şuşa şəhərini yaraşan bir stenddir. Təbii ki, Şuşa şəhərinin azad olunmasında Azərbaycanın yenilməz müzəffər ordusunun qəhrəmanlığı, danılmazı, məhz bu səbəbdən də elə birinci Beynəlxalq Şuşa Festivalında bu cür belə bir stend də yer alıb. Burada da gördüyünüz kimi yeməklər hazırlanır və bu tədbirə dəvət olunan qonaqlara təqdim olunur. Eyni zamanda digər maraqlı stendlərdən biri də kitab stendidir. Mən istərdim operatorumuz həmin stendi də sizlərə göstərsin ki, bura gələn insanlar eyni zamanda buradakı stendlərlə də yaxından tanış ola bilərlər, kitablarla yaxından tanış ola bilərlər. Həmçinin burada qardaş Türkiyə Respublikasına məxsus da stend quraşdırılıb. Onlar da burada öz milli yeməklərini Şuşada təqdim edirlər. Təbii ki, bu cür atmosferdə, bu cür aurada qürurlanmamaq mümkün deyil. Bunun hər biri bizim milli dəyərlərimizi özündə ehtiva edir. Real televiziyası olaraq biz sizə Şuşada keçirilən birinci beynəlxalq kulinariya festivalından ən son məlumatları təqdim elədik. Təbii ki, festival ayın 8-nə dək davam edəcək və biz mütəmadi olaraq buradan ən son məlumatları sizə təqdim edəcəyik.